Avropa İttifaqında vəziyyətə dair ənənəvi müraciətində Avropa Komissiyasının prezidenti Ursula von der Leyen bildirib ki, Ukraynada baş verənlərə görə bütün Avropa və dünya üçün gələcək asan olmayacaq. O müharibənin təkcə Ukraynaya deyil, Avropanın iqtisadiyyatı, dəyərləri və gələcəyinə qarşı olduğunu bildirib. Qurum rəhbəri bir daha İttifaqın Ukraynanı dəstəklədiyini bəyan edib. Avropanın Ukrayna ile həmrəyliyi sarsılmaz olarak kalacak. Avropa ilk günden silahlar, maliyyə vəsaiti, qaçqınlara münasibətdə, qonaqpərvərliyi ve dünyada indiyə dək görülməmiş miqyasda sərt sanksiyalarla Ukraynanın tərəfində olub. Rusiyaya karşı sanksiyaların saxlanılacağını deyən Ursula von der Leyen güzəştə getmək deyil, qətiyyət nümayiş etdirmək vaxtı olduğunu vurğulayıb. Avropa Komissiyasının rəhbəri Ukraynaya dəstəyi bir daha nümayiş etdirmək üçün bugün Kiyevə səfər edəcəyini də bəyan edib. Yeri gəlmişkən, bir qədər əvvəl Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə Ali nümayəndəsi Josep Borrell üzv ölkələri Kiyevə silah tədarükünü artırmağa çağırıb. Bir həftənin, hətta günün belə böyük əhəmiyyət kəsb etdiyini bildirən qurum rəsmisi qeyd edib ki, qışın gəlişi ilə ölkənin şərqində hərbi əməliyyatların aparılması çətinləşəcək. Josep Borrell həmçinin Avropa İttifaqının Ukraynaya hərbi məqsədlər üçün daha çox vəsait ayıracağını bildirib. Cəbhədəki vəziyyətə gəlincə, Ukrayna Silahlı Qüvvələri 8000 kvadrat kilometrə yaxın ərazini azad edib. Bu barədə Prezident Vladimir Zelenski növbəti video müraciətində məlumat verib. Dövlət başçısı bildirib ki, hazırda 4000 kvadrat kilometrdən çox ərazidə vəziyyət sabitləşib. Bir o qədər ərazidə sabitliyin təmin olunması istiqamətində tədbirlər davam etdirilir. Fərda Abbasova, Xəzər Əbdüləliyev, ASTV Xəbər.